Tahir Salahov rəng idi, boya idi, kətan idi, fırçı idi. Bu idi onun dünyası. Rəssamlıq ona nə atasından keçmişdi, nə də anasından. Xalq düşmənin övladı damğası idi. Sınmadan, əyilmədən, ümid içində böyüdü. Bilirdi ki, atası Teymur Salahov günahsız idi və o, həsrət içində, ana qayğısı ilə həyatın sərt üzünə dik baxdı. Dünyanın soyuq rənglərini canına, qanına hopdurdu. Tahir Salahov böyüdüyü sərt rejimi soyuq rəngləri kətana köçürəndə dünya rəssamlığına sərt üslubu bağışlayanlardan biri oldu. Lakin sərt yaxma soyuq rənglər məhz onun kətanında işıqlı həyata çevrildi. Çünki Tahir Salahov ömrü boyu sənə, bəşəriyyət dedi. Bugün Tahir Salahov bəşəriyyətlə cismən vidalaşdı. Doğma Bakısında 1-ci Fəxri Xiyabanda torpağa tapşırıldı. Ömrü boyu vətənin bir parçası olan rəssam bugün vətənə qarışdı. Rəssamın başçısı, əməkdar mədəniyyət işçisi Zərifə Salahova söyləyir ki, Tahir Salahovu təkcə çox sevdiyi Azərbaycan xalqı deyir, dünya xatırlayacaq. Böyük rəssam Tahir Salahov qardaş, böyük rəssam Tahir Salahov ata və böyük rəssam Tahir Salahov baba kimi bu dünyadan vaxtsız getdi. O təkcə Azərbaycanın deyil, dünyanın dahi övladı idi. Bu cür dahi rəssamın əziz xatirəsini təkcə onun çox sevdiyi Azərbaycan xalqı deyil, dünya hər zaman yad edəcək. Mənim babam Azərbaycanın oğlu idi, xalqımızın övladı idi. Bizim ailə üçün o sanki dərin kökü olan bir ağac kimi idi. Biz o kök üstündə böyümüşük. Onun yeri hər zaman nəinki bizim ailədə, doğma vətənində, dünyada görünəcək. Onun kimi insanlar min ildə bir dünyaya gəlir. Vida mərasimində Tahir Salahovun ailə üzvləri, yaxınları, fırça dostları, ictimaiyyət və mədəniyyət nümayəndələri iştirak etdi. Ürəyi hər zaman Azərbaycanla döyünür. Onun əsərləri dünyanın ən gözəl, ən möhtəbər muzeylərində nümayiş olunur. O, Azərbaycanı layiqincə, yüksək səviyyədə hər yerdə təbliğ edib. O, Azərbaycan rəssamlığının nə boyda böyük olduğunu, Azərbaycanın rəssamlıq sənətini bəzən də belə bir dırnaqarası baxırdılar ki, rəssamdır, rəssama bir peşə kimi baxırdılar, adi bir peşə kimi. Amma o, sənətin nə boyda böyük olduğunu göstərdi və həmişə də ən yüksək zirvələrdə oturdu və ömrünün son gününə qədər hələ oralarda da qaldı. Tahir Salahov çox daxil insanıdır və böyük rəssam. 17 yaşından əlimdən tutub. Mən institut qutaran kimi Tahir Salahov köməyi ilə, evo rekomendasiya ilə Moskvaya na aformleniya olimpiyadı brigadu Zorabı Tsaratelyə gəldim. O zamandan Moskvada gəldim. Həmişə kömək eləyirdim. Azərbaycanın böyük itkisidir. Mən bütün bizim millətimizə, Azərbaycan xalqına başsağlıq verirəm. Mən Tahir müəllimi çoxdan tanıyırdım. Hətta tələbə olarkən Moskvada oxuyurdum. Tahir müəllim onda rəssamlar ittifaqının katibi idi. 2-3 dəfə görüşmüşdük, müsahibə alırdım onunla. Sonra Bakıya qayıdanda dəfələrlə. Çox xeyirxah insandı. Xalq rəssamı Tahir Salahovun ruhuna ehtiramla Ülviyyə Heydərova, İlşad Heydərov, Xəbərlər.